kaynanayla tanış olun. Kırmızı giyinip evine gelin gelir. Saçında horoz quyruğu rəngli. Nə istəyirsən? Kim bəziyib səni belə? Saçını kim rəngləyib? Özüm. Gözün aydın olsun. Sağ ol. Birinci gəlinindir? Yox, ikinci. İkincidir. Birinci hanı? Eşli odalar. Buralardadırlar. Hə. Nə tərdir belə qaynana olmaq? Necə hissdir? Yaxşı. Yaxşıdır. Bax, indidən deyirəm, bütün kəndin, mən gedəndən sonra bütün silincini bundan soruşarsınız. Görün, adam tanıyanam. Adın nədir? Gülnarə. Nə dersən, qoy sağa bundan sonra qırmızı yanaq Gülnarə deyin. Neçə yaşın var ha Gülnarə? 47. 47 yaşım var. Uşaqların evlənib. Gəlinim var? Yox. Qızların da ərə köçür? İki qızım var ərə gedir, bir oğlum var subaydı. Neçə yaşı var oğlumun? 29. 29 yaşı var. Ben niyə subaydı? Qız axtar. Sən niyə axtarsan, o niyə axtarmır özü? Sənə arxayındır. Sən taparsan, sən taparsan, tova taparsan. Sən... Rengeni oxşuyursan, bir kızı görəndə nə tərs süzübsənsə, kız qorxusundan sana yaxınlaşmıyor. Görür, nə tər adam tanıyana bilmem. Yaxşı, zarafat bir yana. Nə tər kız istəyirsən, gəlinin olsun. Sən deyirsən, dilin soru açılacaq, bax deyəcək. Demək istədim, amma utandım. Bilirəm, ne belə xarakterdir. Hə. Nə tər qız axtarsan? Dilli, qoçaq, gözəl, hazınla? Qoçaq. Qoçaq. Təmiz. Aha. Qoçaq evdə, qoçaq bağçada, tarlada. Harda? Evdə. Evdə qoçaq. Qazan qırağı. Qazanın başında da o? Hə. Tişirən, tişirən olsun. Heç iştahın yoxdur, görürəm bit fasonuna. Əriyib çöpə dönübsən. Hə? Hə? Yaxşı, qoçaq olsa çirkin olsa olar. Hə. Göyçək olsun, çirkin olmasın. Olmasın. Hə. Oğlunun şəklini göstər görüm. Yoxdur. Göstər sənin oğluna, baxın, bizdə sana görə bir qız var. Bəlkə düzdük, qoşduq, qohum olduq. Bir oğlumu göstər, görün bizim qız. Onu bəyənər mi, bəyənməz mi? Hə. Oğluma qız axtarırım, telefonda da şəkli yoxdur. Bu nədir? O, hə, yaxşı ayıbdır, elə yox. Özü bilməsin də, mən ona baxıram. Elə belə mabidən belə himilə ki, budur. Yaxşı mı? Hə. Gəl belə eləyək. Biriniz eşdən deyin ki, maman səni çağırır. Bu da nəsə bəhanə eləsin, mən eləcə baxım. Gel çağır. Amma demə, niyə xəbərçilik eləmə, ha, bax. Elcə deyirəm, maman səni çağırır. Hı-hı. Hazır dur, qapıya bax. Qapıya bax, sən qapıya bax, mənə baxma. Gel şəkilimizi çək mamanla. Hə, çək. Çox sağ ol, təşəkkür edirik. Getdi. Yaraşıqlı oğlum var imiş, gül kimi. Gördün oğlan görmək nətər olur, örgəndin. Bax, belə olur. Nə onun ruhu incimədi, xətirinə dəymədi, biz də işimizi gördük. Yaxşı. Hə. Bizim qızımız biraz yombuldu. Sən də deyirsən, göçəyi axtarıram, ona baxırdım. Onun üçün baxırdım oğluna ki, görüm bizim qızla neyin olacaq. Sən niyə sakit durursan, niyə mənə danışdın? Nə danışayım? Bəsdir görəsən Allah. Başqa vaxt dil-dil ötürsən. Allah hamının balasını xoşbəxt eləsin. Sənin də balan onların içində. İnşallah, inşallah.